dəyərlilər, şagirdlər, abituriyentlər. Bu gün mən coğrafiya müəllimi Rəvan müəllim güvən kurslarının keçirdiyi sınaq, birinci sınağın coğrafiya fənnindən düşən sualların izahını verəcəm. İndi isə keçək izahlara. İlk sualımıza nəzər salaq. Cədvəldə 4 inzibah dairəsinin sahəsi verilmişdir. Bu rayonlar xəritədə ayrı-ayrı ölçüdə 35-55 sm olan kağızda təsvir edilərsə, həmin xəritələri miqyaslarına görə böyükdən kiçiyə doğru sıralamasının müəyyən edin. Deməli, burada görürük ki, əziz izləyicilər, 4 rayon verib və hər bir rayonun öz sahəsini qeyd etmişdir. Biz burada bilməliyik ki, əgər miqyas ə, böyük olacaqsa, həmin ərazinin sahəsi kiçiyə bərabər olacaq. Yəni kiçik ərazidə böyük miqyasdan istifadə olunacaq. Əgər həmin ərazi ə, belə deyək, sahəsi böyükdürsə, miqyası isə kiçik olacaq. Aydındır? Yəni ki burada belə qənaətə gəldik ki, biz sahəsi kiçik olandan sahəsi böyük olan rayonları ardıcıl biz nə edəcəyik? Sıralayacağıq. Yəni ki burada ilk sahəsi belə deyək, <coughs> aşağı olan, balaca olan, sahəsi kiçik olan e, rayonumuz Zəngilan rayonudur və bunu biz 3-lə başlayacağıq. 3-ü ilə başlayacağıq e, Zəngilan, sonra isə baxırıq ikinci, e, ondan sonra böyük e, sahəsinə görə ardıcıl düzdükdə biz 4-ü götürəcəyik. Daha sonra biz burada ə, biri Ağdam rayonunu götürəcəyik və digər sonuncu olan ikinci rayonumuz olan Laçın rayonunun sahəsini biz qeyd edəcəyik. Yəni bir də təkrarlayırıram. Əgər miqyası böyük istəyirsə, həmin sahə deməli kiçik olur. Kiçik ərazilərdə, kiçik sahə mərikona ərazilərdə miqyas böyük miqyasla təsir olunur. Ərazisi böyük olan ərazilərdə isə sahəsi böyük olan ərazilərdə isə kiçik miqyaslı ümumiyyətlə xəritələrdən istifadə olunur. Deməli 31-ci sualımızın cavab variantı C variantıdır. Sonra növbəti suala nəzər salaq. 32-ci suala ə, nəzər salaq. Həqiqi sahəsi 2200 kilometr kvadrat olan bataqlığın xəritədəki sahəsi 5,5 santimetr kvadratdır. Xəttli miqyasını müəyyən edin. Artıq biz biz bilirik ki, bu düsturdan istifadə edərək həqiqi sahənin hesablanması düsturu ilə edərək, miqyasın tapılması düsturuna edərək belə bir tənasib qururuq. Deməli, əgər 5 sant 5.5 e, santimetr e, kvadratda 2200 e, kilometr kvadratdırsa, bəs e, 1 santimetr kvadratda neçə e, kilometr kvadrat edər? Yəni ki, biz bunu kvadratdan da əvəz edəcəyik o düstur vasitəsilə. Deməli, miqyas bərabərdir kök altında 2200 bölünsün e, kvadrat metr bölünsün 5.5 e, santimetr kvadrat ta bərabərdir. Deməli 2200 e, kvadratı biz e, bölsək 5.5 kvadrat santimetrə buradan alırıq biz 400 kök altında 400 o da bərabərdir 20 kilometr. Və biz burdan 400 400-dən kök çıxan 20 kilometri biz miqyasını təyin edəcəyik. Deməli xəttli miqyasda da ə, biz baxırıq, görürük, ilk variantlarımızda baxırıq, görürük ki, metrələr çıxır, metr variantlarımız düzgün deyil sonra qalıq kilometr 5 kilometr cavab variantı deyil, bizə 20 kilometr lazımdır. A variantını çıxırıq. D variantında 50 ümumiyyətlə bizim variantda düzgün cavab deyil və sonuncu variant olan E variantı 20 kilometr bizim xətt miqyasımızın özüdür. Buna görə 32-ci e, sualın cavab variantı E variantıdır. Keçək növbəti növbət suala. Növbəti sual 33-cü suala nəzər salaq. Sakit okean litosfer tavası hansı litosfer tavası ilə həmsərhəd deyil? Deməli, ə, Saçlı Okean litosfert havasının həmsərhəd olmadığı litosfert havasını biz ə, müəyyən etməliyik. Filippin litosfert havası. Filippin litosfert havası burada xəritədə 37-ci xəritəyə nəzər salsaq və burada 37-ci xəritədə Filippin tavası Saçlı Okean litosfert havası ilə sərhəddə yerləşir, biz A variantını çıxırıq. B variantı Hind-Avstraliya, Hind-Avstraliya litosfert havasını nəzər salsaq, bu da Sakit Okeanla sərhəddə malikdir. B variantını da çıxırıq. C, -C variantına baxırıq. Nazka litosfert havası Cənubi Amerika'nın bu hissəsində yerləşir və bu da deməli sərhəddə yerləşir, Sakit Okeanla sərhəddə yerləşir Amazonasında. Daha sonra biz C variantında çıxdıq. D variantı Antraktidada litosfer tavası da əsasən Sakit Okeanla sərhəddə malikdir. Cənub hissədə yerləşdiyinə görə bu ə, həmin ə, o, o, Sakit Okeanla sərhəddi vardır. Və D variantında çıxırıq. Afrika. Afrika gördüyümüz kimi Sakit Okeanla heç bir Afrikalı litosfer tavası Sakit Okeanlı litosfer tavası ilə sərhəd təşkil etmir. Ona görə 33-cü sualımızın cavabı E variantıdır keçək növbəti suala. Gəlin 34-cü suala nəzər salaq. Hansı coğrafi enlikdə 23 sentyabrda günorta vaxtı şaqullu basdırılmış dirəyin kölgəsinin uzunluğu dirəyin öz uzunluğuna daha yaxındır? Biz bilməliyik ki, 23 sentyabr tarixində günəş ekvator üzərində zenitdə olur və həmin tarixdə dirəyin kölgəsi onun uzunluğuna bərabər və ya hətta onun uzunluğuna yaxın olan bir e, uzunluqda olur. Və buna görə də biz bilməliyik ki, əgər ha, e, günəşin düşmə bucağı 45 dərəcə olarsa, e, kölgənin uzunluğu dirəyin uzunluğuna bərabərdir. Və biz bunu e, əsasən e, bir qayda kimi verilib, kölgə məsafəsinin hesablanmasında, məsələn, 45 dərəcədə bərabər e, cismin uzunluğuna sonra məsələn 60 dərəcədə ə, bərabərdir məsələn cismin yarısına 30 dərəcədə bərabərdir cisimlənd böyükdür həmin uzunluq kövgənin uzunluğu və buna əsasən bu qaydadan istifadə edərək biz tapırıq ki 90 dərəcə ə, 90 dərəcə çıxsın 45 dərəcə o da bərabərdir 45 dərəcə yəni ki bu 45 dərəcə Ə, şimal 45 dərəcə şimal və həmçinin cənub enliklərində olan paralelə yaxın olan ərazilərdə kölgənin uzunluğu dirəyin uzunluğuna daha yaxın olar. Biz də baxırıq, görürük ki, burada 67 dərəcə deyil, ə, 23 dərəcə deyil, 30 dərəcə var, 11 dərəcə deyil. Burda 30 dərəcə də var, 40 dərəcə də var. Ona görə 45-ə daha yaxın olan hansı rəqəmdirsə, biz onu götürürük və burada 45 dərəcə cənub eğiliyi cavab variantımız olur. Deməli 34-cü sualımızın cavabı A variantı. Sonra növbəti suala keçid alaq. Belə bir sxem verilmişdir 35-ci sualda. Deyir ki, sxemdə verilən nöqtələrin yüksəklikinin düzgün mü müqayisəsini müəyyən edin. İndi biz görürük ki, bu çö çöşəklikdir və çökəkli bilirik ki, çöşəkliyin dərinlikdən yuxarı doğru, yəni yer səthinə doğru hündürlük artır. Deməli, ən aşağı nöqtəsi burda nəzər salsaq, görürük ki, bunun ən aşağı nöqtəsi C-dir. İndi buradan gəlim bu ardıcıllıqla biz bunların müqayisəsini aparaq. Deməli, Burada görürük ki, ən aşağı nöqtə, ən aşağı nöqtə C nöqtəsidir və ən yüksək nöqtə isə, ən yüksək nöqtə isə e, A nöqtəsidir. Və A böyükdür. Baxırıq, A-dan sonra ikinci ən yüksək nöqtəni biz burada E nöqtəsini götürəcəyik, çünki burada qonşu olmayan iki horizontal kəsişmə ə iki horizontal hündürlüklər bir-birinə bərabərdir. E birinci horizontalla bu horizontalla qonşudur və onun hündürlüyü bərabərdir. Deməli A böyükdür E-dən. E, e böyükdür. Ə e, burada A böyükdür E-dən, E də böyükdür. Burada baxırıq, görürük B-dən. Və burada görürük ki B ilə D-nin Horizontal bir qonşudurlar və bu kəsişmir və buna görə bunların da hündürlükləri bərabərdir. D-yə. D də böyükdür C-dən. Deməli A böyükdür E-dən, E böyükdür B-dən, B bərabərdir D-yə, D də böyükdür C-dən. Cavabımız ə, burada alırıq ki, A variantı. Yəni burada gördüyümüz kimi bu çökəklidir. Çökəklikdən dərindliyə doğru hündürlük azalır və əksinə artır. Və buna görə bu ardıcıllığına müqayisəni aparanda cavab variantımız alınır. A variantı. Sonra keçək növbəti suala. 36-cı suala nəzər salaq. Şəmkir və tovuz arasında məsafə, şəmkirlə tovuz arasında məsafə, şəmkir tovuz arasında məsafə. Lənkəran məsalı Masallı şəhərləri arasında məsafəyə bərabərdir. Lənkəranla Masallının arasında olan məsafə bərabərdir və 40 kilometrdir. İndi bu məsafə Şəmkir Tovuz arasındakı ərazidə təsvir edilən xəritədə 16 santimetr. Yəni Şəmkirlə Tovuzun arasında olan qıbıl 40 kilometr birinci xəritədə olub, birinci xəritədə 16 santimetr. 16 santimetr olub 40 40 kilometr. Digər birinci xəritədə, ikinci xəritədə isə həmin məsafə 10 santimetr olub. İkinci xəritədə isə həmin məsafə 10 santimetrdə 40 kilometr. İndi deyir ki, burada buna əsasən doğru fikri müəyyən edin. İndi isə baxırıq. Görürük ki, gəlin ilk ə, şəmkir və tovoz arasında olan məsafənin ümumi miqyasını tapaq və sonra ikincisinin miqyasını tapaq. Burada qeyd edirik ki, biz burada qeyd edirik ki, 16 santimetrdə 40 kilometrdirsə, 1 santimetrdə x-dir. Deməli, x = x = 2.5 kilometr. Deməli biz tapdıq ki, birinci xəritədə miqyas, ə, miqyasın kəmäti 2.5 kilometrdir. Gəlin bunu miqyasa çevirək və buradan yazaq ki, 1 bölünsün 250 min. Deməli, birinci xəritənin miqyası 250 mindir. Sonra ikinci xəritəyə nəzər salaq. Burada deyir, Lənkəranla Masallı arasında məsafə ə 10 santimetrə bərabərdir. Gəlin həmin proseduru bu xəritə üzrə də ə, həyata keçirək. Deməli biz burada qeyd edəcəyik ki biz burada 10 santimetri 10 santimetrdə, 10 santimetrdə 40 kilometrdirsə 1 santimetrdə x-dir. X bərabərdir x də bərabərdir 4 kilometr kilometr. Deməli, bunu da kəmiyyətin miqyasa çevirən zaman, ədədi miqyasa ikinci xəritədə 1/400 1000 miqyaslı xəritədir. İndi bu iki xəritə miqyasına əsasən gəlin görək bu fikirlərdən hansı doğru fikirdir. Deyir hər iki xəritə kiçilmə dərəcəsi eynidir. Xeyr, biri 400 min ə, kiçilib, biri 250 min ə, kiçilib. Yəni 1 santimetrə biri 2.5 kilometr düşür, biri isə 4 kilometr düşür. Ona görə bu düzgün deyil. İkinci xəritə daha çox kiçilib. İkinci xəritənin miqyası daha böyükdür. Xeyr, ikinci xəritənin miqyası böyük deyil, əslində daha kiçikdir, belə deyək. Sonra İkinci xəritədə obyektlər daha mühəssəl təsvir olunur. Xeyr, çünki dedi ki, 1 santimetrə 4 kilometr düşürsə, bunda 2.5 kilometr düşür. Əslində 2-yə baxanda, əslində 2-yə baxanda 1 daha mufəssəl belə deyə təsvir olunmuşdur ona nəzərən. İkinci xəritədə generalizasiya daha böyükdür. Bəli, ikinci xəritədə 400 min, yəni 1 santimetrdə 4 kilometr sıxışdırıblarsa, o xəritə Birinci xəritədə isə 1 santimetrə 2.5 kilometr. Birinci xəritənin miqyası daha kiçikdir, bu da yanlışdır. Birinci xəritənin miqyası yox, ikinci miqyas xəritənin miqyası daha kiçikdir. Ona görə bizim doğru variantımız burada D variantı olacaq. Keçək növbəti suala. 37-ci suala nəzər salağın. Deməli deyir ki Xəritə sxemdə təsvir olunan geotermalik pillələrin daha böyük olduğu ərazini müəyyən edin. Geotermalik pillələrin daha böyük olduğu ərazini müəyyən etmək üçün biz bilməliyik ki, dəyərliz izləyicilər, əgər geotermalik pillələrin kəmiyyəti daha böyük olması onun sabit ərazilərdə, yəni platformalarda, qədim ərazilərdə, seismik cəhətdən sabit olan ərazilərdə bunun kəmiyyəti daha çox olur. Çünki burada sabit hərəkət yoxdur. Burada belə deyək, e, sabitlik e, hökm sürür burada tektonik proseslərdə və bunu belə götürürük ki, qədim ərazilər, platforma əraziləri əsasən böyük geotermik pillənin daha böyük olduğu ərazilər, geotermik pillənin daha kiçik olduğu ərazilər isə seismik ərazilərdir. Yəni ki, burada biz 1-i götürmürük, seismik ərazidir. 2-ni götürmürük, seismik ərazidir. 3-ü götürmürük, seismik ərazidir. 4-ü götürmürük, seismik ərazidir. 5-ə baxırıq, görürük bu platformada yerləşən qəd qədim binövrəsinə malik olan ərazi olduğuna görə biz burada 5-inci verilən ə, işarədə olan ərazini biz götürürük. Burada cavab E variantı. Sonra növbəti suala keçid alaq. 38-ci suala nəzər salaq. Xəritə üzərində obyektlərin sahəsi hesablamaq üçün nədən istifadə olunur? Deməli biz xəritə üzərində hesablamaqdan burada bizdən soruşur ki, xəritə üzərində hesablamaq üçün nədən istifadə etmək olar? Biz e, paletkadan istifadə edə bilərik. Bəli, paletka damadan biz istifadə edirik. Burada dedik ki, biz paletkanı xəritə üzərinə qoyaraq hər damanın 1.25 santimetr kvadrat olduğunu, 4 damanın isə 1 santimetr kvadrat olduğunu biz bilirik. Kompasdan biz istifadə etmirik bu məhəllədə. Bunun cəhətdən istifadə cəhət tapılmasında istifadə edirik. Teodolit məhəllə planında istifadə olunan ə, belə deyək <coughs> dəqiq plan alma cihazıdır. Nivel nisbi hündürlüyü ölçən cihazdır. Qınamə isə günəşin kölgənin Ə, hansı istiqamətdə ə, olduğunu göstərən cihazdır, kölgə ilə bağlıdır. Ona görə bizim xəritədə yeganə belə deyək, sahə hesablamaq üçün istifadə etdiyimiz ə, üsul ümumiyyətlə alət paletkadır və bu, bu paletka da A variantında qeyd olunub. 38-ci sualımızın ə, düzgün variantı A variantıdır, paletka. Növbəti suala keçid edək. 39-cu suala baxaq. Okyan tipli yer qabığında püskürən vulkanlar. Okyan tipli yer qabığında püskürən vulkanları biz dedik ki, əsasən Havay tipli vulkanlara aid edə bilərik. Okean litosfer tavalarının sərhədində yerləşən ə, vulkanların adını qeyd edə bilərik. Biz baxırıq, ilk baxırıq variantımızda Manlau Havay adalarında yerləşən vulkandır, Hekla Islandiya yerləşən vulkandır və bu düzgün variantdır. A variantı B variantına baxaq. Biz burada görürük ki, Etna vulkanı ə, əsasən materik tipli ə, yer qabığında olan vulkandır və ona görə B variantını çıxırıq. Ruapexo, Vezuvi burada materik tipli yer qabığı yer qabığında püskürən vulkandır. Sonra ə ruyis yer qabığı da püskürə vulkandır, kavero yer qabığı da püskürən vulkandır və burada hekla və manla vulkanları okan tipli yer qabığında püskürən vulkanlardır. Hekla Islandiya adasında, Manla isə Havay adasında yerləşən vulkanların adıdır. Düzgün cavabımız A variantıdır. Keçək növbəti sualımıza. 40-cı suala nəzər salaq. Uyğunluq gözlənilməmişdir. Ədədi miqyas verilib, bir də ki, xətti miqyas verilib. Ədədi miqyası biz xətti miqyası ilə uyğunlaşdırmalıyıq ki, görə həqiqətən də düzgün şəkildə ifadə olunub, yoxsa yox. Gəlin birincisinə baxaq. Deməli 1/300. Yəni burada metrə çevirmək istəyiblər və burada yazıblar 300. Deməli səhvdir. Burada biz Metrə çevirmək istəyiriksə 2 sıfırı silirik və orada burada olur 1 1 bölünsün 300 olur burada 3 6 9 vəsait bu formada gedir ona görə biz bunu götürürük yəni uyğunluq gözlənilməmişdir. Sonra 2-yə baxırıq 1 bölünsün 6 milyon 600 min və burada kilometrə çevirmək isteyiblər və burada 5 sıfırı siliblər. Bəli 66 kilometr bu Düzdür, ona görə biz bunu götürmürük. 3-ə baxırıq. 1 bölünsün 85.000. Bunu xəttli miqyasa kilometrə çevirəndə 5 sıfır silinir və burada, yox. E, burada 8.5 yox, burada 0.85 kimi götürülür və kilometrə çevirmədə də burada da səhvdir və bunu da biz götürürük, uyğunluq gözlənilməyib, 8.5 yazılıb orada. 4-cü suala baxırıq. 4-cü sualda E, milyon, e, ə 1/70 milyon ədədi miqyası, xətti miqyasa kilometrlərlə çevrilibl. Bəli, bu bəli burada 5 sıfır e, silinib və burada 700 e, 400, km, 1402 min 100 kilometrlə qeyd olunub. Düzdür bu da. Ona görə uyğunluq gözlənilməmişdir. E, Soruşduqlarına görə biz burada dördü də götürmürük səhflərə axtardıq biz. Daha sonra 5-ci səhifədə miqyasımızda 1 bölünsün e, 200.000 e, xətti miqyasda bu metrə çevirmək istəyiblər və buradan 2 sıfır siləndə 2000 qalır. Burada 200 yazıblar. Ona görə bu səhfdir. Biz bunu da götürəcəyik. Sonra e, sonuncu 1 e, bölünsün e, 2300 Və burada da xətt miqyasda 20 sm-ə çevrildir 23 bu da doğrudur. Bunu da götürməyəcəyik. Deməli burada doğru variantımız uyğunluq gözlənilməyən variant 1, 3 və 5-ci variantlardır və burada E variantı doğrudur. Digər variantları da çıxırıq. E variantı qalır. Burada düzgün 40-cı sualın cavabı E variantıdır. Sonra keçək növbəti suala. 41-ci suala nəzər salaq. 21 mart tarixində 50 dərəcə şərq uzunluğunda yerləşən əməkntəqədən çıxan günəş 12 saat sonra hansı coğrafi uzunluqda batar? Deməli biz bilməliyik ki, 21 mart tarixində günəş ekvator üzərində zenitdə olur və hansı mntəqədə əgər günəş çıxırsa, həmin mntəqədə də batır. Çünki niyə görə 12 saat gecə, 12 saat gündüz olur. Yəni gecə gündüz bərabər olur. Və buna görə də 50 dərəcə şərq uzunluğunda çıxan günəş 50 dərəcə şərq uzunluğunda da batacaq. Deməli bura da düzgün cavab variantı B variantıdır. Keçək növbəti suala. 40-cü suala nəzər salaq. 1/5 milyon miqyaslı xəritədə 9 şimal enliyi ilə 7 cənub enlikləri arasındakı medianlar üzrə məsafə 34 sm olarsa təyrifi hesablayın. İndi biz ilk öncə e, miqyaslı olan bu sahəni hə, həmin xəritədə olan sahənin həqiqi sahəsini tapırıq. Yəni ki bu miqyaslı xəritədə verilən e, o məsafənin uzunluğu ilə e, həqiqi sahəni tapırıq. Yəni ki 1 ə e, santimetrdə e, 50 siləndə 50 km, bəs 34 santimetrdə 34 santimetrdə e, x kilometr. x də bərabərdir. Deməli x də bərabərdir 1700 km edir. 1700 kilometr bunun xəritə ilə verilən həmin məsafə xəritə üzərində verilən həmin məsafəyə görə uzunluğudur 1700 kilometr. İndi isə verilən xəritədə əsasən paralellər üzərində, meridyenal hesablama əsasında, meridyen üzrə məsafəni hesablayan hesablayarkən, deməli 9 şimal enliyi ilə, 9 şimal enliyi ilə 7 zəno binliyi arasında məsafəni biz neyniri qeyd edirik. Və bunu meridian istiqaməti hesablayan zaman 9 müxtəlif yarımkürəsində olduğuna görə bunlar toplanılır. 9 + 7 = 16. 16 dərəcə. Ə, deməli, burada 1 dərəcəmiz ə, 111 kilometrdirsə meridian üzrə ə, 16 dərəcəmiz isə x x = 1776 km. İndi bizdən tərifi soruşursa, deməli həqiqi sahədə bura da həqiqi məsafə 1776 km-dir. Verilən xəritədəki məsafə isə 1700-dür. Deməli 1776 - 1700 o da bərabərdir 76 km. Düzgün variantı cavab variantımız E variantıdır. Sonra növbəti suala keçid alaq. 43-cü suala nəzər salaq. 20-ci saat qırşağının orta meridyanını tapın. 20-ci saat qırşağı orta medianı qərb yarımkürəsində yerləşdiyinə görə biz bu düsturdan istifadə edirik. 24 ə, saat qırşağından 20 saat qırşağını çıxırıq, o da verir 4 saat qırşağı. 4-cü saat qırşağı, yəni də 4 saat qırşağını da vururuq 15-ə bərabərdir 60. 60 ə, qərb uzunluğu, çünki dedik ki, 20-ci saat qurşağı qərbdə yerləşir. Ona görə ə, o 60 qərb uzunluğu bizim 20-ci saat qurşağının orta meridyanıdır. Cavab C variantı. Növbəti sualla keçək. 44-cü suala nəzər salaq. Şərti işarə verir və şərti işarənin növünü soruşur. Ümmiyyətlə qrupunu soruşur. Doğru olmayan sıranı müəyyənlədin deyir. Baxırıq. Deməli biz buradan baxırıq. 1-ci şərti işarəmiz tək koldur və bu tək kol miqyassızdır. Bəli, bu doğrudur. Ona görə biz bunu götürmürük bu variantı. Ümmiyyətlə biz götürmürük çünki bizə doğru olmayan deyib, yəni bu doğrudur. Sonra ikinci varianta baxırıq. Körpü göstərir bu kontrolludur. Xeyr, körpü miqiyassızdır. Ona görə bu doğru olmayandır. Bəli, bunu götürürük. Sonra üzümlük, e, burada üzümlük kontrolludur. Xətti deyil, bu da doğru deyil. Ona görə bunu da götürürük. Sonra e, daha sonra 4-ə baxırıq. Miqiyassız. Meyvə bağları miqiyassız deyil. Biz bunu da götürürük. Ona görə 2, 3, 4 düzgün, ə, yəni olmayan variantımızdır. Burada konturludur, ə, seyrək meşə. Burada bu düzdür. Ə, bir də xəttlidir, bu da magistral yol, bu da düzdür. Bizə doğru olmayanı deyir. Dediyinə görə 2, 3 və 4-ü biz götürürük. Burada düzgün variant A variantı bizim 44-cü sual ə, test tapşırığının cavab variantıdır. 45-ci suala nəzər salaq. Eylerven diaqramını tamamlayan bəndi müəyyən edim. Perin və daş kömür dövrünə aid olan, ə, ümumiyyətlə ə, dövrləridir və bu dövrlərinə aid olan ümumi xarakteri biz tapmalıyıq. Mezozoi geoloji erasının dövrüdür. Xeyr. Geoloji erası, Mezoi geoloji erasının dövrü deyil. Daş kömür, Perin Paleozoi erasının geoloji dövrüdür ümiyyətlə. Sonra Hercin qırşılığının mərhələsinə uyğun gəlir. Hercin qırşılığı mərhələsinə uyğun gələn dövrdür, bəli. Burada biz bilirik ki, Kambri, Ordovik, Baykal qırşılığıdır. Sonra Devon, Silur, Kaledon qırşılığıdır. Daş kömür, Perm isə Hercin qırşılığına mərhələsinə aiddir. Ona görə burda düzgün variant B variantını biz qeyd edirik. Sonra 4-cü dövr buzlaşması baş vermiş və müasir elif yaranmışdır. Bu kanazoy erasına aiddir ümiyyətlə bu kanazoy erasının dövrlərinə aid olan bir Rusiyətdir. Buna görə biz bunu götürmürük, Mezozoyu götürmürük. Paleozoerası əvvəllərə aid olan dövrlərlə hesab olunur. Xeyr, Paleo dövründə baş verən dövrdür. Ümumiyyətlə Paleoerasına aid olan dövrdür. Yeni daş səhətində kütləvi lava püskürmə baş vermişdir. Bu da bu dövrdən əvvəlki dövrlərə təsadüf edir. Ona görə bunu da hesab etmək olmaz. Burada düzgün cavab variantı B variantıdır. Hersin qışıqlı mərhələsinə uyğun gəlir. 45-ci sualın düzgün variantı Üçün cavab variantı B variantıdır. Növbəti suala keçid alaq. 46-cı suala nəzər salaq. Dünyanın siyasi e, xəritəsində əsasən nəyi müəyyənləşdirmək olar? Dünyanın siyasi xəritəsində əsasən biz e, burada dövlət sərhədlərini, dəniz sahilindəki yerləşən əraziləri, ümumiyyətlə ölkələri və e, həmin e, paytaxt mövqeyində olan şəhərləri dəniz limanlarını və sair biz burada əsasən siyasi xərdələrdə müəyyən etmək olur. Ölkələri, ölkələrin mövqeyini. Burada da dağlar və düzənliklərin mövqeyini fiziki xəritədə müəyyən etmək olur. Ona görə səfdir, okean və dənizlərin dərinliklərini fiziki xəritədə müəyyən etmək olur. Orta okean silsiləsi fiziki xəritədə hakim küləklərin istiqamətini də əsasən İqlim xəritələrində və fiziki xəritədə müəyyənləşdirmək olur. Burada aralıq dən sahillərində olan yerləşən ərazilər, aralıqən sahillərini ümumiyyətlə dünya siyasi xəritəsində müəyyənləşdirmək olur. Burada 46-cı sualın düzgün cavab variantı C variantıdır. Keçək 47-ci suala. 47-ci suala nəzər salaq. 50 dərəcəlik paralel çevrəsinin uzunluğu verilənlərdən hansı ola bilər? Biz 50 dərəcəli paralel çevrəsinin uzunluğunu tapmaq üçün ilk öncə biz 1 dərəcəli paralel qövsün uzunluğunu bilməliyik. Yəni ki, 50 dərəcəli paralel çevrəsinin 1 dərəcəli qövsinin uzunluğu bərabərdir. Deməli 71 t onda 7 kilometrə. İndi bizə deyir ki, bunun ümumi uzunluğu nə qədər ola bilər? Yəni 1 dərəcəsi 71.7 kilometrdirsə, bəs bu paralel çevrə 360 dərəcə dövr edir və 360 dərəcəni vurursan 71.7 e, yə yəni, bərabərdir. O da eləyir 25812 kilometr. Düzgün cavab variantımız buradadır, 47-ci sualda B variantı. 25.812 kilometr. Sonra keçək 48-ci suala. 48-ci suala nəzər salaq, hansı geoloji erada Pangeya qorusu Lavrasiya və Gondvana materiklərinə parçalanmışdır? Ümumiyyətlə Lavrasiya və Pangeya ümumiyyətlə qorusu Lavrasiya və Gondvana Materiiklərnə parçalanması Paleozoerasında baş vermişdir. Mezozoida artıq müasir materiiklər, müasir okeanlar formalaşmışdır. Burada ona görə düzgün cavab variantı burada, C variantını biz qeyd edəcəyik. Sonra 49-cu suala keçid edək. 49-cu suala nəzər salaq. 49-cu sualda qeyd edir ki, qış gün dönümü günü günorta vaxtı günəş şüaları 21.5 dərəcə buzaq altında göründüyü paralelə aid olmayan əlamətləri müəyyən edin. Aid olmayan əlaməti müəyyən edəcək. İlk olaraq bu paralelin biz müəyyən etməliyik ki, hansı paralel üzərindədir və 25 21.5 dərəcə buzağın altında görünür. Biz bu düsturdan istifadə edib, yəni 90 - <coughs> deməli qış gündönümü günü 23.5 + x = 21.10-da 21.5 dərəcə. Deməli, 21.5 dərəcə e, bucaq altında görünən paralel bis taparkən x də bərabərdir edir e, 68.5 68.5 - 23.5 o da bərabərdir 45 dərəcə. Demə 45 dərəcə ə, şimal enliyində yerləşən ə, həmin obyektə haqqında olan əlamətlərdən hansı düzgün deyil? Buna nəzər salaq. Demə 45 dərəcə şimal enliyində yerləşən obyektdə deyir A variantında deyir bu paralel üzərində qərbə doğru hərəkət edən səyyah qütb ulduzunu özündən ə, sağ tərəfdə görəcək. Bəli, 45 dərəcəli paraleldə Qərbə doğru hərəkət edirsə özünün sağ tərəfində qütb ulduzunu görəcək, çünki şimaldadır. Daha sonra ıı, biz ikinci <coughs> bu variant düz olduğuna görə götürmürük. B variantına nəzər salaq. Avrasiya ə, Avrasiya və Şimali Amerika materikləri ilə kəsişir. Bəli, Avrasiya və Şimali Amerika materiki ilə 45 dərəcə şimal enli kəsişir. Ondan sonra C variantı günəşin Şu alanın maksimum düşmə bucağı 68.5 dərəcədir. Gəlin ə, müəyyən edək 90 - 45 ə, 45 - 23.5 = Bunu hesablayaq. Demə 41.90-dan 45, 45-i çıxsa 23.5-in fərqini çıxacağıq. 45.45-dən 23.5 çıxanda burada qalır ə, deməli 21.5 90-dan da 21.5 çıxanda bəli 68.5 dərəcə maksimum bunun düşmə bucağı alır. Yəni ki bu bu variantdır, C variantı da doğru variantdır. C-ni də çıxırıq. Pağz yəzdə gündüz bərabərliyi günü şaqqulü dirən kölgəsi uzunluğu günorta vaxtı dirəyin öz uzunluğuna bərabər olur. Pağz yəzdə gündüz bərabərliyi günü baxırıq 90 - 45 ə, deməli həmin gün pağz yəzdə gündüz bərabərliyi günüdür və plus belə qeyd edirik bərabərdir 90-dan 45 çıxanda 45 dərəcə düşmə bucağı alınır. Bəli 45 dərəcə düşmə bucağında biz bir qayda ilə kölgənin Ə, düşmə qaydasına əsasən ə, ümumiyyətlə uzunluğuna əsasən biz müəyyən edirik ki 45 dərəcəli bucaq altında düşən zaman günəş şüası kölgənin, cismin kölgəsi onun öz dirəyinin, cismin özünün uzunluğuna bərabər olur. Bunla, buna görə də bu variantda doğru variantdır. A, B, C, D variantımız doğru variant deyil. Qalır E variantımız. E variantımız düzgündür. Görək niyə görə səhvdir bu? Bu paralel boy yer əzoxu ətrafında fırlanma sürəti Bakının yerləşdiyi paralelin fırlanma sürətindən daha çoxdur. Xeyr, daha çox deyil, əslində daha azdır. Niyə görə? Çünki ekvatordan qütblərə doğru ə, paralelin fırlanma sürəti azalır. Ekvatora ə, Bakı daha yaxın yerləşdiyinə görə, yəni 40 dərəcə şimal enliyində yerləşdiyinə görə, ona görə Bakıda paralel fırlanma sürəti daha çox olacaq. 45 dərəcədə isə daha az olacaq. Ona görə bu düzgün variant hesab olunmur. Sonra növbəti suala keçid alaq, 50-ci suala. 50-ci sualda deyir: "Yer qabığını əmələ gətirən qatlardan deyil." Biz bilirik ki, yer qabığı Bazalt granit və çökmə qatlarından ibarətdir. Biz burada bazalt qatını burada diqqətli oluruq sualda. Deyir əmələ gətirən qatlardan deyib. Bu qat əmələ gətirən qatlardan deyilsə biz graniti çıxaracağıq, çünki o əmələ gətirən qatdır. Bazaltı çıxacağıq, çökməni çıxacağıq. Burada qalacaq mantiya, bir də kin növə. 2 4 burada D variantı 50-ci sualda D variantı bizim düzgün cavab variantımızdır. Keçək 51-ci suala. 51-ci suala nəzər salaq. Kontur şərti işarələrlə, işarələr, xəttli şərti işarələrdən fərqləndirən əlamət. Həm planda, həm xəritədə istifadə olunub. Bunlar fərqləndirici əlamət deyil, çünki ikisidə istifadə oluna bilər. Təsvir etdiyi coğrafi obyektlərin kartoqraf təsvirləri də sahələri hesablanmaq mümkündür. Bəli, burada ə, sahələri təsvir etmək mümkündür. Sonra Kartoqrafik təsvirlər coğrafi obyektin yalnız yerini müəyyən etmək olur, ümumiyyətlə buna aidiyyəti yoxdur. Yəni kartoqrafik təsvirlərdə yalnız yerini müəyyən etmək bu aiddir miqyasınıza. Yalnız məhəllə planı tərtib, tərtibində istifadə olunur. Bu cüzgün variant deyil, ümumiyyətlə fərqləndirici əlamət deyil. Yalnız topoqrafik xəritənin tərtibində istifadə olunur. Bu da yalnız aidd deyil, çünki ikisi də burada istifadə olunur. Burada təsvir edilən coğrafi obyektin kartoqrafik təsvirlərdə sahəsini hesablamaq olur. Çünki kontrollu sahəvi işarət işarələri də adlandırılır. Xətti isə yalnız həmin obyektin uzunluğunu müəyyən etmək olur. Miqyassızda isə yalnız yerini müəyyən etmək olur. Ona görə kontrol şərti işarə, xətti şərti işarələrdən fərqləndirən əsas alamat təsvir etdiyi coğrafi obyektin kartoqrafik təsvirdə sahəsini hesablamaq mümkündür dür. Sonra keçək növbəti suala. 52-ci test tapşırığına baxaq. Tematik xəritəni müəyyən edin. Naxçıvan Muxtar Respublikasının topoqrafik xəritəsi bu tematik xəritəyə aidd deyil. Yer qabığının quruluşu və faydalı qazıntılar xəritəsi, bunlar tematik xəritəyə aidd deyil. Azərbaycanın torpaq xəritəsi aiddir dünyanın təbi zi ona xəritəsi e, deməli aiddir kompleks xəritəsinə topoqrafik xəritə kompleksi aidddir faydalı qazıntılar e, və yerin qabuğun quruluş kompleksə e, ümmi coğrafi xəritə adından bilindik ümumi coğrafi xəritələrə aiddir. Burada Azərbaycanın torpaq xəritəsi isə tematik xəritə ətdir. Yəni ki, bir komponent daha qabarıq şəkildə bu xəritələrdə nə olub təsvir edilmişdir. 52-ci test tapşırığının cavabı C variantıdır. Sonra keçək növbəti sualımıza. 53-cü test tapşırığına baxaq. Maqmatik sxurları müəyyən edin. Maqmatik sxurlar əsasən biz burada qeyd edə bilərik, məsələn, obsidiyanı, pemzanı, granit, bə bunlar maqmatik səxurlardır. Burada 1 4 5 bizim düzgün variantımızdır. Yəni granit, e, gabro, obsidiyan, pemza, e, e, deməli çoxma mənşəli səxurlar arasında fosforiddir. E, sonra grafit, e, biz bilirik ki e, deməli aiddir ə metamorfik sxura dolomit aiddir, çökmə sxura. Burada 1, 4 e və 5 aiddir magmatik sxura. Yəni ki, bunlar da obsidiyandır, granitdir, pemcada bunlar magmatik sxurlar hesab olunur. 54-cü suala nəzər salaq. Burada deyir ki, 3-ün saat qurşağının Bakının ən yaxın sərhəddi ilə London şəhərinin yerləşdiyi saat qurşağının şərq sərhəddi arasında ən qısa məsafə 60 dərəcəli paralel xətti üzərində neçə kilometr olduğunu hesablayın. Deməli 3-cü saat qurşağının belə deyək Bakı ən yaxın sərhəddi, yəni ki 45 dərəcə orta meridian olduğuna görə bunun şərq sərhəddi olur ə, 52 tam 10-da 5 dərəcə Yəni 7.5 plus qərb sərhəddi isə qərb sərhəddi isə 45 dərəcədən 7.5 dərəcə çıxanda qalır 30 deməli 7.5 dərəcə. Deməli o 7.5 dərəcə qərbə. Deməli biz 52.5 dərəcə bizə deyir ki, Bakı ən yaxın sərhəddidirsə, Bakı da 50 dərəcə şərq uzunluğunda yerləşir. Ona görə Bakı ən yaxın sərhəddidir. Biz götürəcəyik 52.5 dərəcə. 52.5 dərəcə Bakı ən yaxın sərhəddidir və sonra London şəhəri, London şəhəri özü indisə sərhədləri ümumiyyətlə biz burdan götürəcəyik 7.5 dərəcə şərq sərhəddini 7.5 dərəcə qərb sərhəddinə. Və buradan bizə deyir ki, şərq sərhəddinə ə, qədər olan məsafə şərq sərhəddində 7.5 dərəcə şərq uzunluğunda yerləşən sərhədddir və bunlar eyni yarımkürədə yerləşdiyinə görə 52 tam 10.5 - 7 tam 10.5 dərəcə o da bərabərdir 45. Həmin 45-i də, 45 dərəcəni də biz bilirik ki, 1 dərəcəli qövsun uzunluğu 55.8-dirsə, 1 dərəcəlik 55.8-dirsə, bəs 45 dərəcə nə qədər olar? x Və bunu da hesablayan zaman x də bərabərdir həmin ə məntəqələr arasında məsafə 2511 km məsafə olduğunu hesablayırıq. Deməli 54-cü test tapşırığının cavab variantı da 2000 2551 kilometrdir. 55-ci suala nəzər salaq. Yer və Mars planetlərinə aid olan ümumi əlamətləri seçin. Deməli Yerlə və Marsa uyğun olan ümumi əlamətləri biz seçməliyik. Deməli 5 məhdəllərdən təşkil olunub. Bəli, bunlar Yer və Mars, yəni Yer qrupu ə, planetlərə aid olduqlarına görə 5 məhdəllərdən ibarətdir. Biz bunu götürəcəyik, biri düzgün götürəcək, sonra ikinci Günəşə ən yaxın iki planet olduğuna atmosfer formalaşmışdır. Xeyr, günəşə ən yaxın olan iki planet olur, ancaq atmosfer burada yalnız yerdə mövcuddur. Marsda atmosferi yoxdur. Xarici planetlər qrupuna aiddir. Xeyr, bu daxili qru planetlər qrupuna aiddir. Merkuri, Venera, Yer, Mars. E, günəş ətrafında fırlanma müddəti Jupiter erkindən daha çoxdur. Xeyr, əslində daha azdır. Günəş ətrafında fırlanma müddəti ə daxili planetlərdən xarici planetlərə doğru getdikcə artır. Peyçlər mövcuddur. Bəli, Marsın peyi var. Ə, yerin peyi var. Bu ümumi əl əlamət kimi götürə bilərik. Xəyəloq ətrafında fırlanma müddəti Venera Veneradakindən daha çoxdur. Xeyr, daha azdır. Ona görə biz burada 1 və 5-ci variantdakı olan cavabları götürürük. Yer və Mars planetanə aid olan ümumi əlamət 1 və 5-ci variantdakı olan əlamətlərdir. Sonra 56-cı suala keçid alaq. 56-cı test tapşırığına nəzər salaq. K və L məntəqələri şimal tropik xətti və qirvic meydan kəsişdiyi nöqtədə. Deməli K və L məntəqələri şimal tropiki 23.5 və ə qəribə ens meridiana 0 dərəcəli meridyanın kəsişdiyi nöqtədən həmin bu nöqtədən 5 kilometr məsafədə yerləşir. Lakin K mənzəqəsi bu nöqtədən 45 dərəcə lazimutla, E mənzəqəsi isə 315 dərəcəlik azimutla ə, azimutda yerləşir. L və K mənzəqəsində deyir, L mənzəqəsinin K mənzəqəsindən, yəni bu mənzəqənin bu mənzəqədən fərqləndirən əlamətləri müəyyən edib. Deməli birinci əlaməti müəyyən edək. Bakı şəhəri daha ə, uzaqda yerləşir. Yəni Bakı şəhərindən El məntəqəsi K məntəqəsinə nəzərən bəli, daha uzaqda yerləşir. Deməli biz burada biri götürəcəyik. Çünki Qərb yarımkürəsində də El məntəqəsi ə Qaman təqisə şərq yarımkürəsindədir və ona görə də Bakıdan daha uzaqda yerləşir, çünki Bakı şərq yarımkürəsində yerləşir. Sonra biz ə, ikinci suala baxaq. İkincinin 1 mart tarixində günəşin üfüqdə daha gec batır. Bəli, çünki qərb yarımkürəsində yerləşdiyinə görə günəş şərqdən qərbə doğru hərəkət etdiyinə görə K məntaqəsindən nəzərən il məntaqəsində 21 mart tarixində günəş üfüqdə daha gec batacaq. Bəli, 2-ni də biz qeyd edəcəyik. 3 şimal qütb dərəcəsi daha uzaqda yerləşir. Xeyr, ikisi də eyni məsafədə yerləşir, eyni uzunluğu 5 km, 5 km eyni uzunluqluqda yerləşdiyinə görə biz bunu götürməyəcəyik. Daha sonra ə 4-cü varianta baxaq. Yerli vaxtı daha geridədir. Bəli, qərbdə yerləşdiyinə görə daha geridədir. Kaysa daha irəlidə yerləşişə dairin kürəsində yerləşdiyinə görə. Burada 1 2 4 düzgün variantıdır beşə baxaq. 180 180 dərəcəlik meridyanlar daha yaxın yerləşir. Deməli 180 dərəcəli meridyanın ikisi də eyni məsafədə yerləşdiyinə görə eyni məsafədə yerləşir. Yəni ki el daha yaxında yerləşmir. Ona görə beşi də çıxırıq. Qış gün dönülmüş günü, günün günorta vaxtı günəş şüaları daha böyük buzal altında düşür. Xeyr, ikisi də eyni məsafədə yerləşdiyinə görə eyni uzaqlıqda yerləşdiyinə görə ə eyni bucaq altında düşür, daha böyük bucaq altında düşmür. Yəni bu, fərqləndir bu fərqləndirici əlamət deyil. Sonrakı 57-ci test tapşırığına keçid alaq. 57-ci test tapşırığına nəzər salaq. Uyğunluğu müəyyən edin. Platformanın örtük hissəsi bir də kristallıq münövərəsi. Deməli 1-ci 1 bir və 2-yə aid olan xüsusiyyətləri biz qeyd edəcəyik. Deməli ə xır xırlar əsasən üfüqi lay şəklində yatır, yəni ki, burada platformanın üst səthində çökməz xırların əsasən üfüqi lay şəklində yayıldığını biz müəyyənləşdiririk. Burada 1 A enerji örtük hissəsinə, 2 daha sonra B-yə baxaq. Platformanın alt mərtəbəsidirsə, deməli platformanın alt mərtəbəsində kristallik bünövrə yerləşir. Ona görə 2-yə B-ni əlavə edəcəyik. Sonra C variantına baxaq. Çökmə məşkəli faydalı qazıntılarla üstündür. Əsasən çökmə sxulları yayıldığına görə çökmə məşkəli faydalı qazıntılar da əsasən platformanın üst hissəsində olacaq. Deməli, bura da C aiddir 1-ə. Sonra magmatik və metamorfik sxullar üstünlüyü təşkil edir. Bura aiddir magmatik metamorfik sxullar kristallıq bü növrəyə, 2-yə D akumulyativ proseslər intensiv gedir, yəni ki, toplanma prosesləri, ümumiyyətlə çökdürülmə və toplanma prosesləri burada çökmə mərhələsi xulları olduğuna görə burada daha çox intensiv gedir və birə də aiddir platformanın örtük hissəsi də e. 1ə acy, 2yə isə b və d variantları uyğun gəlir. Sonra növbəti suala keçid alaq. Nəbətə e, situasiya tipli e, suala baxaq. Deyir ki, Yer xəyəli ox orbitim səviyyəsində 66.5 dərəcə meyli vəziyyətdə yerləşir. Məs bu meyli bucaq fəsillərin yaranmasına, müxtəlif coğrafi enliklərin və gecə-gündüzlərin uzunluqla qeyri-bərabər paylanmasına səbəb olur. Əgər bu bucaq indiki fərqli olsaydı, indikindən, Yer kürəsinin bütün üçü mövcud parametrlərdə fərqli olardı. Yəni ki, biz bilirik ki, ümumiyyətlə Ə, yer kürəsində ə, bir meyllili 66.5 dərəcə olduğuna görə qütb dairələri 66.5-dən mətlə ə, işıqlanma qurşaqları da şimal mülamqı işıqlanma qurşağı 66.5-dən və 23.5-ə qədər ə, ə, əhatə olunur və burada cənub hissəsi də 23.5-dən 66.5-ə qədər olur. Bunlar əsasən şimal, mülayim, ondan sonra tropiklər 23.5 arası və burada qütb ətrafı ərazilərdə 66.5-dən və 90-a qədər, burada da 66.5-dən cənub belə deyək, qütb şiklamma qurşağı. Problemdə deyir fərqli fərqlilik yar fərqli yarana bilərdi və deyir ki, fərz ed edək ki, yer yerin xəyali oxu orbit müstərfsinə meyli bucağı dəyişmişdir və bunun nəticəsində şimal ə, mülayim işıqlanma qurşağının ə, və şimal şimal və cənub, və bu hissəsi şimal və cənub sərhədləri arasında ən qısa məsafə 5550 kilometr olmuşdur. Belə halda aşağıdakı suallara cavablandırın. Biz ilk dəfə biz ilk olaraq 111-ə həmin məsafəni bölürük və bura da alırıq 50 dərəcə fərq vardır. Deməli, həmin iki məntəqə, yəni şimal mülayim işıqlanma quşağının şimal və cənub sərhəddi arasında 50 dərəcə fərq vardır. İndi biz bunu ilk öncə ə, birinci Situasiyaya baxaq və buna uyğun biz ə, ümumilikdə bunun ə, necə dəyişdiyini müəyyən edərik. Yəni bunu biz tənliklər vasitəsilə həll edəcəyik. Yəni ki, minus y, yəni ki, qütblərlə arasılığı ilə ə, tropiklər arasında fərq 50 dərəcəyə bərabərdir. Və bunların cəmi bərabər olmalıdı 90-a və biz bu tənliyi həll edərək e, cavabı tapacağıq. Bunu toplayan zaman bunla bu y-lər gedir. Deməli 2x bərabərdir e, 140 x də bərabərdir 70. Deməli x-imiz qütb dairələrimiz 70-dən keçirsə, bəs e, tropiklərimiz ə nadan keçir bura qoyuruq 70 - y = 50, y = 20. Deməli biz artıq yeni qütb dairəsinin qütb dairəsinin 70-dən tropikin isə 20-dən keçdiyini bildik və burada və burada. Eee Burada biz ə, daha verilən o 1-ci tapşırığı, situasiya uyğun olan tapşırığı həll etməyə başlaya bilərik. Deməli, burada qeyd edir ki, burada qeyd edir ki, il ərzində Bakiyə günəş şüalləri günorta vaxtı maksimum və minimum düşmək bucaqları arasında fərq nə qədər olardı və bu real fərqdən neçə dərəcə fərqlənərdi. İndi Bakı şəhəri ilə maksimum və minimum düşmə bucaqlarını hesablayarkən biz əvvəlki hesablamaları apararkən biz qeyd etdik ki, deməli 90 maksimum maksimum düşmə bucağı bərabərdir 90 - Bakı şəhəri, yəni x, yəni verilən Bakı şəhəri çıxsın 23.5 dərəcə bərabərdir Deməli Bakı şəhərin burada 40 dərəcəni yerinə qoyan zaman 40 dərəcədən 23.5 çıxanda qalır burada 16.5 90-dan 16.5 çıxanda qalır 70 3.5 dərəcə. Deməli bunun maksimum düşmə bucağı 73.5 dərəcə. Bakıya maksimum düşmə bucağı əvvəlki bələdiyyə qütb dairələrinə yana yəni 66.5 dərəcə meyliliyinə əsasən hesablayan zaman. Sonra minimum düşmə bucağının nəzər salsaq 90 - e, 40 + 23.5 = 63.5 90-dan 63.5 çıxanda qalacaq burada e, 20 6.5 dərəcə. Deməli 26.5 dərəcə minimum 73.5 dərəcə isə maksimum dərəcə fərqi var və bu dərəcə fərqlərinin əvvəlki dərəcə fərqləri bərabər olur. 73-dən 26.5 çıxanda eləyir 47 dərəcə fərq eləyir. Sonrakı, yəni mövcud xəyali ə oxun ümumi ətlə dəyişməsinə əsasən hesablayarkən maksimum minimumu bu bu düsturdan istifadə edirik yenə maksimum düşmə bucağı bərabərdir 90 -sın deməli 40 -sın 20 bərabərdir deməli 90-dan 20 çıxanda, ümumiyyətlə 90-dan 40 çıxsın 20, 20 çıxanda eləyir 70 dərəcə. Maksimum düşmə bucağı, minimum düşmə bucağını hesablayarkən bərabərdir 90 - 40 / 20, 60, o da eləyir 30 dərəcə. İndi bununla da maksimum minimum bucağın fərqi bərabər eləyir 40 dərəcəyə. İndi deyir ki, Real ə, fərqin biz ilk variantlara maksimum düşmə bucağı arasında fərqi tapdıq 40. 1-ci cavabı 1-ci sualı cavablandırdıq. Və bu mövcuddir real ə, fərqdən neçə dərəcə fərqlənir? Yəni ki, hal-hazırdakı mövcud vəziyyətdən nə qədər fərqlənir? Bu 47dirsə, bu da 40dır. 47 - 40 = 7 dərəcə fərqlənir. Sonra keçək 59-cu situasiya tapşırığına. Hal 9-cu suala nəzər salaq. Qış gün dönümü günü şimal tropiki üzərində yerləşən və meylili şimala doğru 15 dərəcə olan əraziyə günəşin şüallarının günorta vaxtı neçə dərəcə buzaq altında düşdüyünü müəyyən edin. Deməli qış gün dönümü günü günəş ə, cənub, ə, deməli 20 dərəcə ə, cənub enliyiində zenitdə olacaq və həmin vaxt 20 dərəcə şimal enliyində biz o verilən mətndəki olan situasiyaya əsasən bayaq hesabladığımız o 20 dərəcə ə, tropiklər və 70 dərəcə qütb dairəsinə əsasən bunu ə, belə hesablayırıq. Deməli 20 dərəcə dir şimal tropik üzəndə yerləşən və meylliliyi, yəni yamacın meylliliyi 15 dərəcə şimala olan ə, ərazidə günəşin düşmə bucağını hesablayacağıq və burada biz düsturdan istifadə edərək 90 çıxılsın 20 dərəcənin bu günü 20 dərəcə cənub enliyi üstəgəl 20 dərəcə şimal enliyi bərabərdir 40 90-dan da 40 çıxanda edir 50 dərəcə. Deməli 50 dərəcə bura gün, günəş bucağı düşür. Sadəcə səthinin ekspozisiyası, yəni meylili 15 dərəcə şimaladırsa, onda bucaq bərabərdir 50 dərəcə çıxılsın 15, o da bərabərdir 35 dərəcə. Deməli 35 dərəcə bucaq altında həmin 20 dərəcə şimal tropiku əlində günəş şüası 35 dərəcə düşər. Növbəti və sonuncu test tapşırığı 60-cı test tapşırığına keçid edək. 60-cı soncu suala nəzər salaq. Ya gün dönümündə hansı coğrafi enliklərdə günorta vaxtı şaqlı basdırılmış dirəyin kölgəsi dirəyin öz uzunluğuna bərabərdir. Gəlin bu kölgə məsələlərində biz bilməliyik ki, həmin dirəyin cismin kölgəsi öz uzunluğuna bərabər olması deməli həmin əraziyə 45 dərəcə bucaq altında günəş şüalarını düşməsinə ə, bərabərdir. Yəni yaz gününün gün dönümü, gün dönümü günüdirsə, yəni 20 ə, günəş həmin zaman 20 ə, şimal enliyində zenitdə olacaq və bunu biz düstur əsasında hesablayacağıq. 90 - 20 + x = 45 dərəcə. Və burdan hesablayırıq ki, x də bərabərdir 25 dərəcə, çünki 25 dərəcə ə, 90 dərəcədən 25 dərəcə, üstəgəl 20 dərəcə, 45 dərəcə və 45 dərəcədən 45 dərəcəndə 90-dan çıxanda 45 dərəcə bucaq altında alınır və bu müxtəlif yarımkürədə yerləşdiyinə görə toplan, toplanılır və 20 gün dövrü günə 20 şimalinində zenitdə olduğuna görə deməli 25 dərəcə cənubeyinliyində 45 dərəcə bucaq altında cismin kölgəsinin uzunluğu cismin özünün ə uzunluğuna bərabər olar. Və beləliklə, dəyərlilər izləyicilər, ə, güvən kurslarının keçirdiyi sınaq birin izahını sizə təqdim etdim. Videonu bəyənməyi, kanalıma abunə olmağı və dostlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.